Onun dəvət edirəm və az öncə bizim qazilərimiz danışdı və artıq onun ürəyində bir döyüntülər yarandı. Yəni ki, o döyüntüləri izləyicilərimizə çatmasınız. Rəşad, bilir ki, artıq məndən gələcək qədərəcək, cəzasını alacaq şəhərdən. Qardaşımızın, mən niyə bura çıxdım? Cavanşir qardaş, sözümü sizə ünvan edirəm. Üçüncə, bu tədbirin burada təşkilatçılığında bizə dəstək olan hər bir şəxsə, obyektin müdiriyyətinə şəxsən öz minnətdarlığımı bildirirəm. Burada bir irad tutdum. Bayaqdan deyirik ki, gəlir sözün düzün deyəsən də, indi mən də xüsusiyyətim belə, mən kiməsə yaltaqlamağı da xoşlanmıram, heç ehtiyacım da yoxdur. Amma ən azından hansı tədbir keçirilməsindən asılı olmayaraq, mikrofonu, burdan o istasyon mikrofonu aparmaq ən azından hörmətsizlik. O kimi neydisə bilmirəm, şəxsən məndə bir 5 dənə istasyonum var idi, mən bilsəydim gətirərim bunu. Bu ən azından şəhid haqqında gedən bir tədbirdir. Bu, belə şəhidin adına belə bir tədbir təşkil oldu. Burada göz yaşı axıdan analar var. Burada qızıl xırdalayan ağzında o hər kəlməsi brilliant olan, qızıl olan kəlmələr var ki, onlar hər dəqiqə tutulur, açılır, tutulur, açılır. Biz hansı zamanədə yaşayırıq? Bu aparatı vermişsən, Allah ata rəhmət eləsin. Allah ölənlərə rəhmət eləsin. Niyə mikrofonsan tədbirin yarısında götürüb aparsan? Şəxsən mən ona görə əsəbləşdim. Cavanşir qardaş, həmin o qardaşa deyirəm ki, düz hərəkət eləmədi. Düz hərəkət eləmədi. Bunlar o şəhidlərdir ki, sonunda, döyüşün sonunda özlərinə bir patron hazırlayırlar ki, əsir düşməmək üçün özlərinə vırsın. Bu əsgərə. Biz burada mikrofonu, yox, mən burada böyük bir şey yaratmaq istəmirəm. Yəni, ən azından səhərdən fikir verirəm, siz nə əziyyət çəkirsiniz? Çıxış edən şəxslər nə əziyyət çəkdi? Bu qəndlərimiz nə əziyyət çəkdi? Yəni, bunu eləyirsənsə, axıra qədər bu ehsanı elə. Yəni, sənin toyun var, Allah mübarək eləsin. İsrahətin var, Allah mübarək eləsin. Obyektin var, Allah yenə də var eləsin. Aparatı vermirsən, üzr istəyirəm, yeməyi qoyubsan qabağıma, qaşığı aparsan, çay paşa. Nə dərsə ki, paşa? Yəni, mən bunu düşərsəm, pisliyirəm. Yəni, belə hərəkətli lənətliyirəm. Olmaz belə hərəkət. Ən azından bəyət edib yenə təkrar edirəm. Mən bura ona görə çıxdım ki, yəni, mən sözümü mübanlayım o şəxsə. Bizim hər birimiz, xüsusilə var Ruhiyyət xanımın bu günləri burada görürsünüz. Qardaşımız zabir, şair, gözəl onun haqqında çıxışlar elədi. Bəli, bax, bu şəxslərin hamısı burada gördüyünüz, bax, nədir, restivin rəhbəri, nə bilim, operator, Rəşad Məli, Ruhiyyət xanım, bunlar hamısı döyüş bölgələrində canla başına bilmək göstərən insanlardır. Amma bu günləri Rəşad Məli burada bir dənə var, şəxsən mən burada aşağıda tutmuşam, bir zülümlən ki, Allah səsin burada dayanmaz. Budur şəhidi qoyduğumuz günlə. Boşuna danışmaq lazım deyil. Şəhidi ölmək qoymaq lazım deyil. Mikrofon nədir ki? Yoxsa bucaqlı şəxsən mən söz verirəm. Mən bura bir dənə mikrofon alıb hədiyə edirəm. Ayıbdır, belə şey olmaz. Diqqətinizə görə təşəkkür edirəm, üzr istəyirəm.